Ha, paraşüt bax getdi. Aliyə düşmürəm ha. Mən aslında ağladaram. Vay bura bax. Bütün balastda onlarda ürək var. Mən trosun üstündə qarışıram. Trosun o iki dənə. Nə gedir? Hadi bir dənə mən çəkə kanat üçün. Bir dənə bunu çəkim, gələn çəkim. Hə. Nə gedir? Osa düz gedir ya. Döndü ki. Vay vay vay, çox haradan gedir ha. Hello, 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 hello. Axıla şey hər eləyirdi. Tavaq aytı ki bu. Sürü burada sürücən, nə baxarın sürücən? Gev oralara bir şey yaxırıyor. Nə bildi, nə qızdı? Qızdı, qızdı. Qızdı, qızdı. Qızdı, qızdı.